Sözün düzü baxdım sizin bu eləncə videovuza. Sizin orada ətrafınızda bir dənə kişi yoxdur. O Burcudana bax hələ. Kişilik genetikası əvvəlindən yaranandan olub. Böyüyüb özünü tanıyandan sonra dönüb Rəqsanə xanımın yanında xanım olub. Rəqsanə xanım, siz türmədə olanda mən sizə görə video çəkdim. Və Səidə Bəkir qızıdır bilmirəm. Onu mən Səidə xanımı da, onu mən sosial şəbəkə üzərindən qınadım. Rəqsanə İsmailova, yəni müğənni bir sənətçidən gedir söhbət. Bu videoda sizə bir jurnalist təqdim edəcəm. Azərbaycan xalqının bir çoxu da tanıyır o jurnalist xanımı. Və o xanıma demək istəyirəm ki, baxın, Rəqsanə İsmailovadan danışırsınız, milyon apardı, nə bilim 500 mindir, nə bilim nə qədərdir, onu mən bayaq izləmişəm. Mən qınadım. Allah mənə necə deyim, indi hidayət edir ki, deyir, bax, sən vaxtında tənqid elədiyin o Səidə Bəkir qızı qazilərin, müharibə iştirakçılarının, şəhid ailələrinin hər zaman yanında olub, diqqətində olub. Mən bir taksi şoförü olaraq şəhərdə özümdən yaşca balaca, bir 8 yaş, 5 yaş balaca insan görürəm ki, cavan oğlandı, 20-21 yaşı var, 23 yaşı var, 20 yaşı var. Altında sürdüyü maşın, ən axırıncı çıxan qalın vagen və yaxud da 300 minlik Mercedes. Bu necə olur? Heç onun haqqında danışan yoxdur, onu dilə gətirən yoxdur ki, bu 22 yaşda, 23 yaşda bunu necə əldə elədi, necə aldı bu 500 minlik maşını, 300 minlik maşını necə aldı, bu bahalı villa hardandır bunda? Bunu heç dilədi, deyən yoxdur. Rəqsanə İsmailova belə elədi, eləyib də eləyib, insandır, indi ola bilər. Hər bir şeyin doğruluğunu Allah bilər, insandır. Yenə də ən azı bir 10 il, 15 il yaxşı, xoşbəxt yaşadı. Nəysə, bu İsmailova öz yerində. Prosta sizin danışığınız mənə həqiqətən xoş gəlmədi ki, burada 500 mindən söhbət gedir. 500 mindir, nə bilim nə qədərdir, pulu da deyirsiniz orada. Valla, Rəqsanə İsmailovadan da artıq eləyənlər var Azərbaycanda, talan eləyənlər var. Pulları dağıdan var. Dollardan ayaqqabı silənlər var. İndi peşman oldum. Yanındakına bax elə Vəlizardı nədir Allah, ətimi tökürsünüz. Gedin kişilərin, əsl kişilərin içində videolar çəkin, paylaşın, mahnınızı yayın, trenddə olun hər zaman. Bu nədir? İndi o videonu göstərəcəm sizə. Mən utandım o videonu çəkməyimə, həqiqətən.